kişiler için karatenin bu növü onların dikkatini çekecek. Çok şükür karate əsr kişiyim məktəbdə. Stilistdən yeni dəv tendensiyası. Mən ona səliqəsiz deməzdim. Özünü müdafiənin bilinən və bilinməyən tərəfləri. Hanımlar tərəfindən də tətbiq edilə bilər. Rejissordan maraqlı açıqlama. Yeməyə görə öyrənməyə dəyməz. Kamilin məşq zamanı gəldiyi qənaət. Tənbəl idmantının uğur ola bilməz. 7 fevral saat 11-də ATV-də. Bu dəfə də verişimiz çox maraqlı olacaq. Baş sponsor, fitness kalbasaları və sosisləri.